Bütün Ermənistan Nikol Paşinyanı axtardığı, amma tapa bilmədiyi bir dövrdə onun arvadı Anna Kopyan özünün yeni fotosunu yayımlayıb. Pravda.az haber verir ki, başının dəstəsiyle 1-2 gün əvvəl Qarabağa döyüşə yollanan Anna Kopyan özünün Facebook səhifəsində Xankəndində olduğunu yazıb və bir neçə foto paylaşıb. Hansısa zirzəmidən çəkilmiş fotoların xüsusi şərhə ehtiyacı yoxdur. Ancaq Akopyan paylaşdığı fotoya maraqlı status əlavə edib. Əskərlərimiz kimi biz də öz mövqelerimizdə möhkəm dayanmışıq. Bizim düşmənlərə və satqınlara verəcək vətənimiz yoxdur. Əlbəttə ki, əskərlər və mövqelər barədə hər şey bəllidir. Söhbət dabanına tüpürüb qaçan başpozuq dəstələrdən və onların qoyub qaçıqları şəhər və kəndlərdən gedir. Statusdakı düşmənlərin də təbii ki, Azərbaycan ordusu olduğu məlumdur. Bəs görəsən satqınlar deyəndə kimlər nəzərə tutur? Əri Paşinyanı mı, qondarma rejimin başçısını mı, yoxsa Xankəndini nəzarətə götürəcək Rusiya hərbçilərini mi? Bu sual açıq qalır.